Şuşanın Allah Qullular kəndi ətrafındakı yüksəkliklərdə yerləşən mövqelərimizə təminat vasitələri daşıyan torpaq yollarda yenidən minaların bastırılması nəticəsində 3 hərbi qulluqçumuzun yaralanması separatçıların növbəti təxribatıdır. Ermənilərin təxribatlarını davam etdirməsi ciddi tədbirlər görməyimizi tələb edir. Milli Məclisin deputatı Müşfiq Cəfərov Kəpəz televiziyasının açıqlamasında bildirib ki, Ermənistan yenə də öz bədnam əməllərindən əl çəkmir. Bu kimi əməllər olduqca böyük ərazilərə, əhatə edən sahələrə minaların basdırılması, keçmiş məcburi köçkünlərin təhlükəsiz şəkildə öz evlərinə qayıtması üçün ciddi bir maneədir. Azərbaycan ərazilərində gizli mina basdırmaqla məşğul olan Qarabağdakı qanunsuz erməni hərbi birləşmələri 3 hərbi qulluqçumuzun ciddi xəsarət almasına səbəb olub. Ermənistan hakimiyyəti birbaşa bu hadisəyə cavabdehdir. Müharibədən sonra Azərbaycan ərazisində 2020-ci ildən sonra Ermənistanda istehsal olunmuş çoxlu sayda minalar tapılıb. Bu minalar nəticəsində hərbçilərlə yanaşı sivil insanların və öz peşə vəzifəsini yerinə yetirməyə çalışan jurnalistlərin də həyatını itirməsi bütün dünyaya məlumdur. Ümumilikdə minalama siyasəti erməni terrorizminin əsas göstəricilərindən biridir. Hətta 2020-ci ildə Ağdam, Kəlbəcər və Laçın rayonlarını tərk edərkən ermənilər həmin ərazilərə əlavə minaları basdırıblar. 2020-ci il noyabrın 10-dan indiyədək yüzlərlə insan mina terroru nəticəsində həlak olub və müxtəlif dərəcəli xəsarət alıb. Məhz Ermənistanın çirkin oyunlarının nəticəsidir ki, 44 günlük vətən müharibəsi nəticəsində torpaqlarımız işğaldan azad olunsa da olduqca böyük əraziləri əhatə edən sahələrə minaların basdırılması, keçmiş məcburi köçkünlərin təhlükəsiz şəkildə öz evlərinə qayıtması üçün ciddi maneə yaradır. Azərbaycan hökuməti mina təmizləmə işlərinə böyük diqqətlə yanaşır. Ermənistan hakimiyyətinin isə Azərbaycan xalqına qarşı mina terroru yenə davam edir. Biz bir-bir tərəfdən minaları təmizləyirik, onlar digər tərəfdən əlləri çatan yerlərə mina basdırmaqla məşğuldurlar. Müvafiq qurumlar baş verə biləcək xoşagəlməz halların aradan qaldırılması, minaların aşkar edilərək zərərsizləşdirilməsi istiqamətində fasiləsiz olaraq çalışır. İstər yerli, istərsə də beynəlxalq mütəxəssislər Ermənistanın mina terrorunu qəti şəkildə pisləyirlər. Lakin beynəlxalq təşkilatlar, ayrı-ayrı ölkələrin parlamentləri, insan hüquqlarının müdafiəsi ilə məşğul olan qurumlar da Azərbaycana qarşı davam etdirilən mina terroruna biganə qalmamalıdırlar. Aidiyyəti qurum və təşkilatlar tərəfindən bu məsələ ilə bağlı Ermənistan çağırış və təzyiqlər edilməli. Bu cinayətlərin qarşısı qısa zamanda alınmalıdır. Amma bununla bağlı artıq demək olar ki, illərdir çağırış edilir beynəlxalq təşkilatlara, beynəlxalq qurumlara. Amma nədənsə bizim əvvəlki məsələmizə də onlar biganə yanaşdılar. Yenə də Azərbaycan əskəri, yenə də Azərbaycan ordusu son nöqtəni qoydu əlbəttə ki. Və yenə də susqun yanaşır beynəlxalq təşkilatlar. Ümid edirik ki, yaxın vaxtlarda Ermənistanın Azərbaycana minaların xəritəsini verməsi məsələsini sözün həqiqi mənasında və ciddi şəkildə gündəmə gətirəcəklər, bununla yetinməyəcəklər, həm də məsələnin nidasını vuracaqlar.